Slime challenge. Oh, no. Slime'ın önce sesini vermek için dostlar indi size öğreteceğim ki slime necə eləyir. Slime sözü birinci slime sözünün yazılışı necə yazılır? İndi göstereceğim. Slime sözünü indi buraya yazacağım ben. S L İyi başlayın dostlar. Yapışır mı kağız? İyi. M. Slime. Böyle yazılır. Slime. Slime. Değilişiz de slime'da. Koyduk kırağı. İndi isə slime-ın malzemelerini deyəcəm dostlar. Slime necə yapılır? Əvvəlcə slime jeli qoyulur. Sonra ona tıraş küpü qoyulur. Biraz su qoyulur. Sonra qarışdırılır. İstədiyiniz kimi pul, sim tökə bilərsiniz. Sonra nə istəyirsiniz? Krem qoya bilərsiniz, duş jeli. Onlar öz zövqünüzə görədir. Sonra da boraks. Əgər clear olmasını istəyir. İndi slime-ın növləri. Slime-ın növləri çoxludur. Biri hazır slime-dır. Belə qablarda olanlar. Pofuduq slime, tıraş köpüklü eləyən slime-lar. Clear slime, tıraş köpüksiz slime-lar. Sonra paketli slime-lar o paketlərdə olan slime-lardır. Yandısa birini də deyəcəm. Bir də var rəngli slime-lar, boyalı slime-lar. Bu indi həm clear-dir, həm boyalıdır. Baxın, boyalı. Clear-dir. Bu arada bura mənə çalışma masamdır. İndi isə slime-ın oynatılmaz şəkli. Slime-ı dostlar, belə-belə sıxmaqla oynatmaq olmaz. O zaman qatlaşır və parçalara bölünür. Slime əzimli barmaqlarınızı belə bastıraraq oynaya bilərsiniz. Slime-ın səsi necə çıxır? Slime-ın səs çıxmaq üçün əvvəlcə dostlar, bu mıncalar mənə əsəbləşdirdi. Bura qoyuram hamısını.
Əvvəlcə slime-ı bir-bir edirik. Bayaq dediyim kimi, oynadılması şəkli kimi. Hay, bu pulları mən sonradan çıxardacağım. Artıq burada 1-2-dir. Bir tane de koyaq. Bəli, neysə bu qədər bizə bəsdir. Bunu da çıxardıq. Belə eləyirik. Sonra bunu belə dartırıq. Dartırıq. Bunu da belə dartırıq. Dartırıq. Bax, yaxşıdan da gəl. Bunu da belə dartırıq. Bunu belə dartırıq. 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 Və bunu belə eləyirik. Bunu dartırıq, dartırıq, dartırıq. Artıq mən çox dartdım bunu. Eləyirik, sonra bunları eləyirik. Sarı. Biraz da eləyək. Yoxsa, indi isə açılma şəkli. Açılması üçün dostlar, əvvəlcə bunu belə yayırıq. Gəlin yayaq. Dostlar, biz bir yaydıq, durdurduq kameranı. Belə yayırıq, ay, buralar çırılırsa belə yayırıq. Bu yerdə yaymadı. Çox gözəldir. Bunun dairəsi olması üçün qarşıdırıq yenidən. Vasitəsi belə də çıxamaq var. Dairəyi açıb. Tamam. İndi isə göydə açma eləyəcəyik. Amma dostlar, göydə açma biraz zor olduğu üçün dostlar, mən göydə açmanı eləyə bilməyəcəm. Gələn dəfə istisi göydə açma eləyərəm. İslam haqqında çox şey öyrəndik dostlar. Sizə də kanalıma abunə olmaq, videoyu likelamaq, paylaşmaq, şikayətiniz varsa, bir istədiyiniz bir video varsa, nəsə istəyirsiniz də yoruma yaza bilərsiniz, sizin də o. Slime dostlar çox yaxşıdır. Slime əsas bir dənə slime jelindən və boraksdan yaranır. Amma digər malzəmələr qataraq ona da zövq veririk. İnsana zövqindən deyil, daha da gözəllik veririk. Sağ olun, dostlar. Hələ sağ ol demirəm. Çünki, baxın, belə slime-ınız varsa, bunların üstünə belə qatışdırın, maqla qoyun. Slime-ınızı elə qaba qoyun, altında da qalsın bunlar. Sonra gələn dəfə götürəndə, bu arada çalışın ki, slime-ınız axan olsun. Yəni ki, yumuşaq olsun. Belə düzəldirik. Qapağını da eləyirik. Çox gözəl. Ay, qapaq taxılmadı. Bağışlayın. Və 5 dəqiqədən gözləyir dostlar. Mən indi videonu dayandırıram. Və dostlar, 5 dəqiqə sonra görüşərik. 5, 4, 3, 2, 1. Dostlar, 5 dəqiqəsi oldu bunun. Artıq 5 saniyə qalmışdı. Onu da mən saydım. Və açıq. Ay. Buna baxın. Necə də yumuşalıb. Wow. Sağ olun, dostlar. Sizi çox sevirəm. Bugün slime haqqında çoxlu şey öyrəndik və slime-ları daha da yaxından tanıdıq. Görüşənə dək. Sağ olun.